Salam, hörmətli izləyicilər, əziz abituriyentlər, hörmətli kurikulum uşaqları. Bu da sizin situasiya tipli məsələniz. Bəli, mən situasiya məsələlərinə start verirəm uşaqlar. Toplumuzda yoxdur, amma mən sizin üçün hazırlayıb təqdim edəcəm. Birinci sualım piktograma aid olan bir sualdır. Bəli, bu piktogram adlanır. Məsələnin mətnində deyilir ki, piktogramda idmançıların sayı göstərilmişdir. İndi yuxarıda qeyd olunub ki, kvadrat 10 nəfərə, dairə 1 nəfərə bərabərdir. İndi uşaqlar, diqqət edin. Oğlanlar sırasında 5 kvadrat 1 dairə var. Eləmi? 5 kvadrat 1 dairə var. İndi bu nə deməkdir? Oğlanların sayı neçədir? Neçədir? 10, 10, 10, 10, 10, 50. O da 1, oldu 51. Yəni toplam. Deməli, oğlanların sayı 51-dir. İndi qızların sayını gəlin kağızımıza qeyd edək. Qızların sayı. Gördüyünüz kimi 3 kvadrat və 4 dairə. Bu isə 34 deməkdir. Bax belə. Piktogramla işimiz bitdi. Yəni, piktogramı çözdük. Bəli. İndi mətnə gəlin, baxaq. Yəni, aşağıda 3 tip sualımız var. Yarışda iştirak edən oğlanların sayı qızların sayına neçə faiz çoxdur? Gördüyünüz kimi, oğlanların sayı qızların sayından 17 nəfər çoxdur. Eləmi? Yəni, mən normalda, indi adamlar var, faizdə tənasübdən istifadə edirlər. Mən də istifadə edirəm, amma çox vaxtı qaydaya müraciət edirəm. Yəni, oğlanlar qızlardan 17 nəfəri çox olduğuna görə, bu isə 17-34-ün neçə faizidir? Bu isə 50 faizi deməkdir. Deməli, oğlanlar qızlardan, aydındır mı? 50 faiz çoxdur. Yəni, aradakı fərqi böldüm, qızların sayına vurdum 100-ə qayda ilə. Tamam. Birinci sualın həlli. İkinci sualda deyilir ki, əgər komandalardakı iştirakçıların sayı və komandaların tərkibləri eyni olarsa, hər komanda iştirakçıların sayını təyin edin. İndi biz demişdik ki, oğlanlar 51, qızların sayı isə 34. Bu deməkdir ki, uşaqlar, biz onların əbovunu tapaq. Var toplumumuzda belə bir istiqamətdə komandalar, əgər yadınızdadırsa, 51 və 34-ün, bax, 51 və 34-ün əbovunu tapırıq. Edir 17. Bu 17 komandaların sayıdır. Komandaların sayıdır. 51 böl 17, deməli 51 böl 17 topluda var. Oğlanların sayını istəyir, yaxud qızların sayını istəyir, əgər yadınızdadırsa. Amma 34-ü 17 böləndə 2 edir. Yəni, bu deməkdir ki, deməli, 17 komandadır, 17 komandadır. Amma 3 oğlan, 2 qız. Aydındır mı hər komandada? İndi bu soruşur ki, komandaların sayı, baxın, komanda iştirakçıların sayını tapın. Hə, iştirakçıların sayı nə qədər oldu uşaqlar? 3 oğlan, 2 qız, 5 nəfər. Bax, belə. Onu da çözdük. İndi üçüncü sual. Üçüncü sual belədir ki, bax, burada yazmışam. Qalib komandalar üçün ayrılmış 10.000 manat pulun 5-də 3 hissəsi birinci yeri qazanan komandaya verildi. İndi 10.000 manatın 5-də 3 hissəsini gəlin tapaq. 10.000-in 5-də 3 hissəsi nə qədər edir? 6.000. Düzdür mü? İndi hər komandada da 5 nəfər var. Düzdür mü? 5 nəfər var. İndi hər iştirakçıya neçə manat düşər? 6.000 manat pul 5 nəfər arasında bərabər bölünərsə, nə qədər düşər? Bəli, 6.000 böl 5, yəni 1.200 düşər. 1.200 manat. Çox çətinliklə yazıram. Bax belə, uşaqlar, indi burada görə nə var idi ki? Kulikulum uşaqları, heç nə. Faiz, faiz və faiz. Başqa heç nə yoxdur burada, hissə daha doğrusu. Tamam, bu qədər. Növbəti situasiyada görüşərik. Sağ olun, uşaqlar.